Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. İnsanın içərisindəki bu azadlıq var. Təbii ki, insanlar iki cür olur, inananlar, inanmayanlar, dünyəvilər, uxrəvilər. Dünyəvi insanlar, dəfələrlə demişik, yenə yada salırıq, dünyəvi insanlar azadlığı nədə bilirlər? Nəfsin ipini açıb buraxmaqda. Mənə heç kim qadığa qoya bilməz, mən nə öyrəyim istəyir, onu deyirəm. 5 günlük dünyadır. Bu dünya pərəstlərin sözüdür. Bu dünyəvilərin sözüdür. Onlar azadlığı burada görürlər. Ki, doğrudan da nəfs oldu azad, nə istəyir, onu deyir. Amma uxrəvilər, ahirətə inananlar o kəslərdilər ki, onlar nəfsi azad buraxmırlar. Onlar azadlığı nədə görürlər? Nəfsani istəklərdən azad olmaqda görürlər. Əsl azadlıq budur. Və deyirlər ki, dünyəvilər ki, nəfsi azad buraxıblar, özləri də anlamadan nəfsin quluna çevriliblər. Hardan oldun azad? Çevrildin oldun nəfsin qulu. Nəfsi ki, açıb buraxmışsan, o da elə bir heyvandır ki, o görürsən, İspaniyada zadda olur, öküzü açıb buraxırlar, birdən-birə qaçır. O formada da o nəfsi açdın, buraxdın, sürüyəcək sənə dalınca. Sən olacaqsan onun köləsi, onun dalıcan sürünən. Bu azadlıq olmadı. Deməli, necə ki, cəsarətlə həyasızlığı səhv salırlar, həya eləməklə qorxaqlığı səhv salırlar, azadlıqla da azğınlığı səhv salırlar. Bir var insan ola azad, hür, nəfsani istəklərdə, bir də ola insan azğın. Azad olmaqla azğın olmaq əslində bir-birinə oxşayır. İkisində də açırsan, buraxırsan ipləri. Birində nəfsin iplərini açıb buraxırsan istədiyin eləsin, o birisində arzularını açıb buraxırsan ki, geçsin işində alıcan, sənə mani olmasın. Sadəcə olaraq biri azadlıqdır, biri azğınlıq. Allah-u Teala insanları ki, Qur'an-ı Kerimdə təqvaya dəvət eləyir, ki, təqvalı olun, Allahdan qorxun, oradan məqsəd o ki, əslində azad olun. O nəfsani istəklərdən azad olun, salamatçılıq bunun içərisindədir. Təqvalı olun, yəni nə, pəhriskar olun. Arzularınıza o qədər icazə verməyin ki, sizi çulğalasın, götürsün, aparsın, xəyallar aləmində yaşayasınız.